Salam hörmət tamaşaçılarımız. Komanda verilişinin daha bir buraxılış efirdədir. Bugün də milli ordumuzun hərbi hissələrindən birindəyik. Ordumuzun mərd oğullarını və daim düşməni məhv etməyə hazır olan igidlərimizi görmək istəyirsinizsə, sona qədər izləyin. Çox maraqlı olacaq. Gözəl anam, döyüşümə, savaşıma xoş gəlmisən. Diz çökərək bayrağımın qarşısında baş əymisən. Sən ki məni böyütmüsən, yetişdirib ər etmisən. Geri dönsəm, bir sevinsən. Şəhid olsam, min sevin. Səfərimiz Milli Ordunun hərbi hissələrindən birinədir. Bu hərbi hissə şimal zonasında yerləşdiyindən qış fəsli burada daha tez başlayır. Hərbi hissənin ərazisində əsaslı yenidən qurma işləri aparılıb. Əskərlərimizin rahatlığı üçün hər bir şərait yaradılıb, yaşıllıqlar salınıb. Sıra meydanı tam olaraq yenilənib və hətta çəkilişdə olduğumuz müddətdə belə bu işlərin davam etdirildiyinin şahidi olduq. Hərbi hissənin əskər yeməkxanasında əskərlərimizin sağlam qidalanması və fiziki inkişafı üçün gigiyena qaydalarına əsasən hər bir şərait yaradılıb. Əskərlərin yeməklərini orada çalışan xanımlarımız hazırlayır. Hərbi qulluqçu bir yemək vaxtında 4 çeşid yeməklə təmin olunur. Yeməkxanada havalandırma sisteminin qurulması da təmizlik və gigiyenadan xəbər verir. Hərbi hissənin tibb məntəqəsi günün 24 saati fəaliyyət göstərir. Tibb məntəqəsində müalicə alan bütün əskərlərimizə xüsusi diqqət göstərilir. Onların stasionar müalicəsi, yoxlanışı və digər prosedurlar aparılır. Tibb məntəqəsinin heyəti peşəkar və təcrübəli həkimlərdən təşkil olunub. Tibb ocağının bütün avadanlıqları yerlənir. Onu da qeyd edək ki, il ərzində 2 dəfə əskərlərimizin hər birindən qan analizləri götürülür və müayinə olunur ki, baş verə biləcək hər hansı bir xəstəliyi əvvəlcədən aşkar edə bilsinlər. Dalgalansın al bayrağım bu bayrağa yan bakan, hem bakmayan hem bakan, her zeferi düşmen gözü çıkaran, korku bilmez kahraman gidleri, yavaş yavaş ağram ağram gelen ayak sesleri, o bir Türk askeriydi, o Turan askeriydi.
gözəl anam. Döyüşümə, savaşıma xoş gəlmisən. Diz çökərək bayrağımın qarşısında baş əymisən. Sən ki məni böyütmüsən, yetişdirib ər etmisən. Geri dönsəm, bir sevinsən. Şəhid olsam, min sevin. İkinci grup ileri! Mən buradan bütün atama, yaxınlarıma, atama, anama, dostlarıma salamlarımı çatdırıram. Demək istəyirəm ki, mənim göy narahat olmasında hər şey yüksək səviyyədədir. İnşallah düşmən tapdağı altında olan torpaqlarımızı da geri qaytarıb, inşallah sağ-salamat evimizə, işimizə qayıdarıq. Buradan bütün əsgər yoldaşlarıma da hamısına salamlarımı çatdırıram. Onların valideynlərinə demək istəyirəm ki, darıxmasınlar. İnşallah hər şey yaxşı olar. Mən buradan atama, anama, bacıma, qohumlarıma, dostlarıma salam göndərirəm. Demək istəyirəm, heç nəyə narahat olmasınlar. İnşallah sağ salamat xidmətimi başa vurub qayıdacağam. Mən buradan atama, anama, ailəmə salam göndərirəm. Onlara demək istəyirəm ki, məndən narahat olmasınlar. Burada xidmət çox yüksək səviyyədədir. İnşallah hərbi xidmətimi sona çatdırıb evə qayıdacağam. Mən buradan atama, anama, bütün məni tanıyanların hamısına salam deyirəm. Azərbaycan ordusunda xidmət etdiyimə görə fəxr edirəm. Mən atama, anama, bütün dostlarıma, qohuma, əqrabalarıma hamısına salam göndərirəm. Və onlara deyiləcək sözüm odur ki, narahat olmasın. İnşallah xidmətimi sağ-salamat başa vurub çatdırıb gələcəm evimə. Mən buradan anama, atama, bacıma, qardaşıma, qohumlarıma və dostlarıma çoxlu salamlarımı bildirirəm. Və onlara demək istəyirəm ki, heç bir şeydən narahat olmasınlar. Hərbi qulluğu başa vurub evə qayıdacağam. Verilişimizin sonuncu rubrikası başlayır. Əskərimizi seçib yola düşürük.
Bəli, əziz tamaşaçılarımız, artıq gəlib çatmışıq əskərimizin yaşadığı ünvana, sonuncu missiyamızı yerinə yetirməyə. Elvin, necəsən? Çox sağ ol, razı olsun. Mən bugündən sevincliyəm və anamatımı görməyə çox sevincliyəm. Yenə deyir, dediyim kimi, yəni məzuniyyət istəyirdim. Belənsi məzuniyyət, yəni hər əskərə qismət olunur. Təbii ki. Bəli, bəli, yəni mən bu sevincdə yəni, böyük yaşayıram. Yəni mən biraz təşvişləyəm. Başa düşürəm, həyəcanın hiss olunur indi də. Bəli, bəli. Onda deyirəm birbaşa gedir. Gözə uzaqda deyil. Bəli, bəli. Və salam, onda işığımızı yavaş-yavaş söndürək ki, bizi görməsin. Özünüzü təqdim eləyərdiniz xanım. Mən Cəfərova Validə. Validə xanım. Elvin mamasa. Bəli, bəli, çox gözəl. Bax, biz Elvinin hərbi hissəsindən gəlirik. Həmən hərbi hissədə olmuşuq, çəkilişlər aparmışıq. Nəhayətdə məzuniyyətə seçim başladı və Elvini məzuniyyətə seçdik, gətirdik. Çox sağ olun, Allah köməyiniz olsun. Biz də sizə minnətdarıq. Ümumiyyətlə gözləyirdiniz bizə hardasa ağlınıza gəlirdi mi ki, bax belə bir şey, belə bir sürprizlə. Amma Oksiyaya gələcəm, amma bilmirdik indi yox. Bilmirdim indi gələcək. Çox sağ olun, Allah köməyiniz olsun. Məzuniyyət müddətində az qalmışdı. Hə, az qalmışdı. Özü də nizam-intizamlı əskərdi. Çəkilişlər zamanında iştirak elədi, çəkilişlərdə öz bacarığını göstərdi. Və nəhayətdə biz elə düşündük ki, belə deyək də çəkilişimizdə zəhmət çəkən şəxslərdən birini seçək və nəhayətdə Elvini gətirməyə qərar verdik. Elvin, donmusan? Bəli, çox sağ olun, Allah sizə razı olsun. Mən ATV kanalına vəsitə minnətdarlığımı bildirirəm. Mənim bugün məzunə evə gətdiyinizə görə, mənə atamla anamı görsəmə böyük adam, Allah sizdən razı olsun, mənə deyə bilərəm bunu. Biz də minnətdarıq sənə, həqiqətən ki, bax, doğru düzgün nizam-intizamlı xidmət aparırsan, inşallah da daha yüksək nailiyyətlər əldə edərsən xidmətdə. Bəli, çox sağ ol, Allah sizdən razı olsun. Bundan artıq indən belə necə yaxşı əlimizdən gələr, hər xidmətimizi edərik. Siz komanda verilişinə baxırdınız. Gəlin həftə bizi izləməyi unutmayın və yaddan çıxarmayın ki, vətən üçün ölmək yox, yaşamaq lazımdır. Salamat qalın. Düş
düşmənə gülsün vətən əsgər.